ABŞ Dövlət Departamenti Yaxın Şərqdəki vəziyyət və artan anti-Amerikan əhval-ruhiyyə ilə əlaqədar olaraq Amerika vətəndaşlarını bütün dünyada ayıq-sayıq olmağa çağırıb. Bu barədə ABŞ Xarici İşlər Nazirliyinin iyun 22-sində yaydığı rəsmi bəyanatda deyilir. Yaxın Şərqdəki vəziyyəti şərh edən ABŞ Prezidenti Donald Trump bəyan edib ki, İranın yer altında yerləşən bütün nüvə obyektlərinə keçirilən əməliyyat nəticəsində maksimum zərər dəyib. Peyk görüntüləri göstərir ki, İranın bütün nüvə obyektlərinə maksimal zərər vurulub. Məhv edilib ifadəsi tam dəqiqdir, deyə Trump vurğulayıb. Dövlət başçısı əlavə edib ki, ən böyük dağıntılar yer səviyyəsindən xeyli aşağıda yerləşən obyektlərdə qeydə alınıb. ABŞ Prezidenti Donald Trump İran İslam Respublikasında hakimiyyət dəyişikliyinin mümkünlüyünü istisna etməyib. Hakimiyyət dəyişikliyi terminini işlətmək siyasi baxımdan korrekt deyil. Lakin əgər hazırki İran rejimi ölkəni yenidən qüdrət etməyə qadir deyilsə, o zaman rejim niyə də dəyişilməsin, Trump qeyd edib. Misal İskəndərova, Hüma Cəfərova, Mira TV.